Qəsəmal rayonunda bərbərxanada qadına qarşı zorakılıq hərəkətləri edən polis əməkdaşı vəzifəsindən azad edilib. Yeni Yavaz.com xəbər verir ki, Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisə ilə bağlı Daxili İşlər Nazirliyində aparılan araşdırma yekunlaşıb. Video görüntülər dində hərtərəfli və operativ araşdırılıb və qərar qəbul edilib. Araşdırmanın nəticəsi olaraq qapalı məkanda tibbi maskadan istifadə etməyən xanıma qarşı kobudluq edən şəxsin Yasamal rayon polis idarəsi 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Camal Qubadoğlu olduğu müəyyən edilib və o polis adına yaraşmayan əməlinə görə tutduğu vəzifədən azad edilib. Xatırladaq ki, fevralın 12-si saat 16 radələrində Yasamal rayonu Şıxəli Qurbanov küçəsində yerləşən bərbərxanaların birində Yasamal rayon polis idarəsi 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Camal Qubadoğlu bərbərxanaya daxil olaraq qeydiyyatçı işləyən qadına maska taxmadığına görə cərimə yazacağını bildirib. Vətəndaş isə maska taxdığını bildirərək buna etiraz edib. Daha sonra isə sahə müvəkkili bərbərxanada həmin qadına qarşı fiziki təzyiq edərək onu itələyib. Sonra isə polis əməkdaşı Qubadov həmin xanımı polis bölməsinə aparıb və ona cərimə protokolu yazılıb.